Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Prezident İlham Əliyevin Axsuya səfəri zamanı dövlət başçısı ilə görüşən sakin Həcər Zamanovanın nəvəsi Türkiyəyə göndərilib. Prezident İlham Əliyevin Axsuya səfəri zamanı dövlət başçısı ilə görüşən sakin Həcər Zamanovanın nəvəsi Türkiyəyə göndərilib. Gözündən müalicə almağa ehtiyacı olan 1990-cı il təvəllüdlü Murad Zamanov bugün Heydər Əliyev fondunun dəstəyi ilə Türkiyəyə yola salınıb. Cənab Prezidentimiz İlham Əliyevin göstərişindən sonra Heydər Əliyev fondunun köməyi ilə mənə ölkəmizdə bir çox nüfuzlu özəl klinikalarda və akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzində müayənədə keçirdilər. Qərarı alındı ki, müalicəm Türkiyədə davam etdirilsin. İstanbulun ən tanınmış özəl klinikalarının birində müayənə olunacaq. Ondan sonra səhhətimdə yaranan problemin aradan qaldırılacağına əminəm. Mən yüksək səviyyəli diqqətə və qayğıya görə bir vətəndaş kimi Cənab Prezidentimiz İlham Əliyevə və birinci vitse-prezident Mehriban xanım Əliyevaya öz dərin minnətdarlığımı bildirirəm. Heydər Əliyev fondu mənim qısa zamanda sağlamlığıma qovuşmağım üçün hər cür köməklik göstərir, deyə Murad Zamanov bildirib. Xatırladaq ki, Muradın nənəsi prezidentlə görüşündə valideynlərini itirmiş nəvəsi ilə bağlı məsələni qeyd etmişdi. Qadın bildirmişdi ki, nəvəsinin bir gözü tam görmür, digər gözü isə çox zəifdir. Ölkə başçısı isə sakinə cavabında məsələnin həll ediləcəyini qeyd etmişdi. Avropa Parlamenti bir daha Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü dəstəkləyib. Avropa Parlamenti bir daha Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü dəstəkləyib. Avropa Parlamentinin martın 13-də qəbul etdiyi və Avropa Şurasına, Avropa Komissiyasının vitse-prezidentinə və Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə nümayəndəsinə yolladığı rəyində belə deyilir. Xatırladaq ki, 2018-ci il dekabrın 12-sində Avropa Parlamenti Avropa İttifaqının tərəfdaş ölkələrin suverenliyi, müstəqilliyi və ərazi bütövlüyünə dəstəyə sadiqliyinin təsdiqləndiyi qətnamə qəbul etmişdi. Vəkil Adil İsmailov üzvü olduğu Vəkillər Kollegiyası və onun rəhbərliyi haqda sosial şəbəkələrdə yazdıqlarına görə izahat verməyə çağırılıb. Adisat hüquq firmasının rəhbəri Vəkil Adil İsmailov üzvü olduğu Vəkillər Kollegiyası və onun rəhbərliyi haqda sosial şəbəkələrdə yazdıqlarına görə martın 13-də kollegiyanın intizam komissiyasına izahat verməyə çağırılıb. O getsə də izahat yazmaqdan imtina edib. Bu barədə Adil İsmailov özü danışıb. Adil İsmailovdan 22 saylı vəkil bürosunun rəhbəri Tahir Əlirzayev və vəkil Elmar Kərimov şikayət edib. Onlar Adil İsmailovun sosial şəbəkələrdəki paylaşımlarında Vəkillər Kollegiyasının rəhbərliyinin təhqir etdiyini iddia edirlər. Onlar həmçinin Adil İsmailovun bəzi vəkillər haqqında mağmın kölə ifadələri işlətməsini özlərinin də şərəf və ləyaqətlərinin alçaldılması kimi qiymətləndiriblər və onun haqqında tədbir görülməsini istəyiblər. Adil İsmailov deyir ki, onun haqqında intizam icraatı başlanması barədə Vəkillər Kollegiyası rəyasət heyəti qərarının şikayətlərinin surətlərini istəsə də verilməyib. Bu səbəbdən o da izahat yazmaqdan imtina edib, amma o rəyasət heyətinin sədri Anar Bağırovada müraciət edib. Bir müddət öncə türkəli müğənni Demet Akalını 120 min dollara Bakıya gətirən məmurun kimliyi açıqlanıb. Bir müddət öncə məşhur türk müğənnisi Demet Akalın Bakıya toylardan birinə gəlib. İfaçı Böyük Saray restoranında baş tutan məclisdə mini konsert verib və ev sahibi Gülü Şəmşirliyə təşəkkür edib. Demetin kim tərəfindən toya dəvət alması tələb etdiyi qanarar müzakirə mövzusuna çevrilib. Çünki sözü gedən müğənni Türkiyənin ən məşhur və böyük məbləğdə qanarar almaqda adı hallanan sənətçilərindən biridir. Onu Azərbaycana gətirən məmurla bağlı isə müxtəlif müzakirələr gedir. Demetin adını hallandırdığı Şəmşirliyə gəlincə, Azərbaycanda tək məşhur Şəhriyar Şəmşirlidir ki, o da Abşeron rayonunun polis rəisidir. Şəhriyar Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanovun qardaşıdır. Onların analarının adı isə Gülüdür. Məlumata görə Demetin Azərbaycana 120 min dollar qanarar qarşılığında gəldiyi bildirilir. Böyük əf gözlənilir. Mənə nə qədər müraciətlər olub, hamısını göndərmişəm. Bu sözləri Ombudsman Elmira Süleymanova müsahibəsində deyib. Böyük əf gözlənilir. Mənə nə qədər müraciətlər olub, hamısını göndərmişəm. İstər məhkumlar tərəfindən, istər onların ailələri, yaxınları tərəfindən. Mənə nə qədər müraciətlər olubsa, hamısına baxılıb, nəzərə alınıb, əf komissiyasına göndərilib. Bunu açıqlamasında Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Elmira Süleymanov bildirib. Ümumiyyətlə, mən hər ay ayın sonuncu günü həmin əf komissiyası vasitəsilə cənab prezidentə müraciət edirəm. Bu dəfə də nə mümkün olub, hamısını əf komissiyasına göndərmişəm. Sonuncu siyahı ayın 7-sində
də göndərilib. Çünki Əfv Komissiyasında bu müraciətlər qalır, baxılır. Dediyim kimi, nə mümkündür, biz etmişik, gözləyirik, deyə Elmira Süleymanova qeyd edib. Bu günlərdə canlı yayımda verilən suala cavab olaraq ayaqqabısını göstərən və bununla maddi durumunu izah etməyə çalışan Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevə ayaqqabı alıb göndərənlər var. Bu günlərdə canlı yayımda verilən suala cavab olaraq ayaqqabısını göstərən və bununla maddi durumunu izah etməyə çalışan Hafiz Hacıyevə 10 nəfər ayaqqabı alıb göndərib. Bu barədə partiya sədri özü bildirib. O qeyd edib ki, canlı yayımındakı çıxışından sonra çoxsaylı müraciətlər olub. Stat. Artıq 10 nəfər ayaqqabı alıb qərargahıma gətirib. Onların hər birinə minnətdaram. Bundan sonra da kömək etməyə hazır olduqlarını bildiriblər. 10 ayaqqabıdan yəqin birini geyinərəm, qalanlarını satıb çörək pul edərəm. Heç nədən utanmıram. Nazir olduğum dönəmlərdə necə işlədiyimi, bir dəfə də olsun rüşvət almadığımı yaxşı bilirlər, deyə Hafiz Hacıya bildirib. Təhsil də bu da öldü. Əgər tamaşaçı sual verirsə, mən buna səmimi cavab verməliyəm. O məndən cavab gözləyir. Mən ona aldanmaram. Mən də ona görə ona dedim ki, mən də sənin kimi yaşayıram. Mənim bu gün əhqabım, əgər yamaqlı əhqabı geyinirəmsə, mən gedib Almaniyanın Azərbaycana o belə dəyişdi, köhnə paltarlarını göndərir, özdə kilo ilə satırlar. Onun o 10 manat, 20 manatlıq kostyumunu geyinirəmsə, sən məndən nə istəsən, mən də sənin bir tayınamdır. Dünənki tamaşaçı dedi ki, Hafiz Hacıyev bil, mən də çıxartdım əhqabımı göstərdim ki, ay qardaş, başına dönüm, əhqabımı yağmatdırmışam, indi bu da indi 5 gün, 10 gün əyağımda qalacaq, qalmayacaq indi. Ondan sonra sağ olsunlar mənim dostlarımı, hərəsində bir 5-6 dənə əhqabı alıb göndərirəm, mən xaric edirəm, əhqabları getir, göstər, qoşaqlar, əgər lazımsa aparın, telekanallar hansısa yardım lazımsa onu da verməyə hazıram. Amma mən bu cür, mənim ürəyim budur. Bugünlük bu qədər, sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.